benefit of vendor. Bu bir psixoloji təzyiqdir seçkilərə. Çünki indi siz polislər elə bir hava yaradıblar ki, yox, sizin tərəf çıxmasın. Mənim heç kəsə nə qarışacağım var, mən burada əsasi bərpa edirəm. Çox gözəl, biz də sizi dəstəkləyirik. Mən burada nisbi sakitliyə əsasi qoyuram. Mən burada kiməsə müdaxilə eləmirəm və ya düşməzdə psixoloji təsir göstərmirəm, əziz qardaş. Formanızı görən bir şəxs fikrini dəyişdirə bilər. Ona görə də biz düşünürük ki, sizin içərdə məntəqənin üzünüz qabağında, xahiş edirəm, bunu çəkin. Məntəqədən 100 metrə kənardayım. Məntəqə içərdədir. Məntəqədən 100 metrə rəhbərliyimin göstərişi var ki, mən 100 metrə çöldə olmalıyım. Çöldə, çöldə, məntəqədən çöldə. Yox, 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 əziz. Yox, yox, qardaşım, mən gözəl... Bəli, yaşadıram. Gözəl polisiyim, gözəl mənim qardaşım. Bəli. Bura məntəqədir, bax, giriş burdandır. Bəli. Siz girişdən ya postpatrol maşınınız varsa, yoxdursa biz maşını təşkil edək. Siz kənarda olmalısınız. Siz polisə maşını təşkil edə bilməzsiniz. Polisə öz rəhbərliyimiz var. Lazım olanda mən özüm təşkil edəcəm. Çox gözəl. Yəni nəsə qlobal problem olanda mən özüm təşkil edəcəm. Biz də sizdən xahiş edirik ki, rəhbərliyinizə çatdırasınız ki, mənim gözlərimizsiniz. Çünki bu düzgün deyil. Yəni bunu MSK-ya zəng edəcək. Daxili İşlər Nazirliyi mətbuat xidmətinə deyəcək ki, düzgün deyil. Ona görə sivil, gözəl qanun, qayda şəklində xahiş edirik ki, bu məsələ, yəni bu düzgün deyil. Siz burada oturasınız. O mənim oturacaq yerimdir. Aha, daxildə, yəni burada durmağınız da düzgün deyil. Mən düşünürəm ki, o problem tezliklə aradan götürülür. Sağ olun, var. Minnətdar. Sağ olun. İnşallah səs toplayarsınız. Var olasınız, sağ olun. Bugün hansı saat? 15 saat. Hoş geldiniz. Necəsiniz? Sağ olun, merhaba. Necəsiniz? Yaxşı, merhaba. İşlərinizə. Yaxşıdır, sağ olun, canım, sağ olun. Çıqa var, biz məktəblərə gedirik. Ehtiyac yoxdur, elə eləşə bilərsin. Məktəblərdə seçicinin aktivliyi 17 nəfərdir. 17 nəfərdir. Uşaq bax da. Çox maraqlıdır. Bizim burada müşahidəçimiz var. Müşahidəçimiz var. Və indi biz məlumatı da öyrənəcəyik. Elinə xanım, sizin hüququnuz var ki, foto və video çəkin, etiraz yoxdur, Mehman müəllim. Çəkiliş apara bilərsiniz. Bizdə sağ demokratik seçki gedir. Özür oturub şahid də burada. İlina xanım, əgər bura topa bilirsən atılıbsa və ya atılacaqsa və ya 30-20 nəfər birdən girirlərsə, siz o faktı foto, video sübut olaraq çəkirsiniz, bizə göndərirsiniz. Biz həmin şəxsləri, o kimlər ki seçicilərə müdaxilə edir, seçiciləri saxtalaşdırır, həmin o sifətləri, üzləri sosial şəbəkələrdə paylaşırıq. Qohumları da tanısın ki, bunun qohumu kimdir, Azərbaycan xalqı da tanısın ki, bunun qəhrəmanları kimdir, seçiciləri kim saxtalaşdırır. Mən çox böyük ümid edirəm ki, seçicilər yaxşı keçəcək, şəffaf keçəcək və sizə hamınıza uğurlar arzulayıram. Mehman müəllim, sizinlə rahat olun. Bir seçki keçirəcək. Əmər müəllim şahiddir, neçəyədir. Mənlə bir məktəbdə çiçəyini yapmışıq. Mən elə bir insanam ki, heç bir saxtalığa yol vermərim. Yenə xanım da oturub şahiddir gələndən ki, heç bir saxtalıq burada gedmir. Hamı demokratik olsun, vətəni layiqli evladı seçilsin. Hamımız Azərbaycan millətidir. Başqa millət deyil ki. Sağ olasın, sağ olasın. Temboli o mənim yerimdir. Siz səs vermişsiniz burada. İndi verdiniz. Siz haranın, harada doğulmuşsunuz? Siz okuyun. Şirvan şəhərində. Şirvan şəhərinin sakini. Necə gəlib burada səs verirlər? Sizin yəqin uşağınız burada okuyur. Hə, uşağınız burada okuyur. Yəqin müəllim deyir ki, gəlin səs verir. Müəllim sizə deyir ki, gəlin səs verir. Görürsünüz, digər yəqin valideynləri də deyiblər ki, bu çox maraqlıdır. Yəni, bütün valideynlər hal-hazırda burada. Yəni, siz Şirvan propiskadasınız, deyiblər ki, gəlin burada səs. Xeyr, mən burada propiskadayım. Hə, yox, bildiyim, amma harada, harandır bu? Harada biz özünüz oxuyun. Bilirəm də. Yasamar rayonu. Yasamar rayonu, hə. Amma uşağınız burada oxuyur. Bəli. Amma müəllim də deyib ki, gəlin iştirak edir. Hə, olsun. Çox gözəl. Xeyr olasın. Sağ olun.
Alo. Tamam. Heç də çağırmayıb olar. Yaxşı, yaxşı. Yuxarıdayım əkəm. Mən valideynlərini çağırıblar ki, gördünüz ki, çəkdirsiniz. Valideynləri çağırmayıblar. Kimi valideynləri? Kimi uşaqları hansı məktəbdə oxuyur, valideynləri çağırırlar. Onlar da gəlirlər məzmur istəyir. Gülə-gülə də gedir. Aydındır. Yəni, siz başa çıxdınız ki, istəyir. Daha gələn. Uzun müddət yaşayırsa, 5 ildən çox yaşayırlarsa, elə bir var. 5 ildən çox yaşayırlarsa, Bakı şəhəri, onlar oradan çıxmalı, sonra gəlib bura düşməlidir. Gedib qeydiyyatdan çıxma gətir. İndi... Buyurun, sizin nəvələriniz burada oxuyun. Təqdim edəriniz siz çəkilsiniz. Sələdiyə seçilən lazımdır. Sələdiyə seçilən. Yox, çəkiliş, niyə beləsin, mən burada. Siz kimsiniz? Atamıyorum. Müşahidiyyəçidir. Sələdiyə seçilən deyək heç yoxdur. Müşahidiyyəçidir. Yəni, sənət göstərir, sonra göstərir. Buyurun. O, indi bilmir. 10 ildir burada yaşayır, deyir, bu artıq qəsəbə sakinidir, ona görə. Qəsəbə sakinidir. Qəsəbə sakinidir, bilirsiniz? Bunlar yaxşı edirsiniz. Ömrü boyu burada yaşayırlar, ona görə. Buyurun, keçin. Yox, yox, səs görə bilməz. Bu həmişə burada səs görə. O indi deyir də, siz... Həmişə dənə ki, sizdən seçkisində verə bilər. Harada istəyirsə verir. Bələdiyyədə verə bilməz. Onun öz bələdiyyəsi var. Prezident seçkisində? Prezident seçkisi ölkə ərazisində olduğu üçün. Peki, qeydiyyatdan çıxma gəlir. Mənə harada edirsən. Məni çəkdir. Nəvələriniz əlində deyir ki, bibi, gəlin seçkilərdə iştirak edin ki, biraz yox. Nənə. Yox, yox, o yəqin prezident seçkilərdə. Oğlunu da tanıyıram. Dövlət işində işləyir, o gələ bilməz. Kürəkənin. Tanıyıram, kürəkənin də tanıyıram. O yəqin qeydiyyatdan çıxmayla gəlir səs verir. İşləmədə, yoxsa ona görə. Bilirəm, o gəlir qeydiyyatdan çıxmayla səs verir. Ona görə deyir o. O ilə belə gəlir səs verə bilməz. Mən Mehman mərim, 33 ildir qəsəbədə yaşayıram. Qapıdan içəyə girəm, bütün sakinləri tanıyıram. Binası ilə, mənzili ilə. Taksdım, məndən sən narahat olmadın. İndi səs verəməyim mən? Yox, qeydiyyatdan çıxman olsa verərim. İstəyirsiniz, sizə niyə halda səs verəsiniz? Yolda edəyim, burada yasaqlar. Yasaqlar rayonu 10-cu, aha, bilsəm bu haladır. Sən keçib gündürəsiniz. Asan xidmətin yanı. Asan xidmətin yanı. Bir dənə kim qeydiyyatdan keçdi, siz də keçirdiniz.